Tofiq Yaqublu bugün 4 il 3 ay müddətinə ciddi rejimli olaraq azadlıqdan məhrum edildi. Və bugün də yazmışdım, İlham Əliyev Tofiq Yaqublunun bugün ya azadlığına fərman verəcəkdir, ya da ölümünə. Görünür ki, o ölümünü seçdi. Çünki Tofiq Yaqublu dünən məhkəməsində elan elədi ki, o acıq aksiyasına başlayır və qələbə çalana qədər də bu acıq aksiyasını davam elətdirəcək. İndi seçim İlham Əliyevində hələ də ki şansı var. Ya Tofiq Yaqublu ölümünə fərman verəcək yenidən, ya da ki onu azadlığa buraxmağa məcbur olacaq. Ben yine de deyirim, eğer onun başına bir şey gelse, onun hayatına ciddi tehlike olsa, buna birbaşa İlham Əliyev cevap verecek, o məsuliyyət taşıyır. Onsuz da ki, buradaki bütün sifarişler İlham Əliyevdən gəlir ve bunu bütün cəmiyyət bilir. Bütün cəmiyyət de bu cinayetin əsl törədənlərin kimler olduğunu da gördü, bildi, ifşa elədi. Hiss olunur ki, İlham Əliyev öz rəqibindən qisas almaq istəyir və bundan da vaz keçmək durumunda deyil. Olsun, biz yenə mübarizəmizi davam etdirəcəyik, amma burada artıq söz mənim atamın həyatından gedir. Başa düşürük, əvvəl oyunları kurallarına görə oynayırdıq ki, sən diktatorsan biz də sözün düzünü deyəcəyik, sən bizi həbs eləyəcəksin, amma adamı artıq üçüncü dəfə saxta qondarma ittihamla həbs eləmək bu artıq çox fazla oldu. Yəni buna görə də məsuliyyət daşıyır İlham Əliyev, buna görə də cavab verəcək. Tofiq Yaqublu məhkəmədə nə dedi? Bugün məhkəmədə zaten hakim yalnız son hökmü oxuyacaqdı. Gəldi, hökmü elan etdi və başdan da onu dedi ki, mən burada yalancı şahidlər, bu zərə çəkənlərə başdan qoyduğum şərtlər hamısı sizə aiddir. Bu həbsi sifariş eləyənlərə aiddir. Yəqin ki, siz o şərti xatırlayıb sonra hökmü oxuyacaqsınız. Hakim də gəldi, hökmü oxudu, 4 il 3 ay elan elədi. Bu qədər. Və bir də əsas vurğuladı ki, o cinayət işindəki əsas dəlil olan vintaçanın məhv edilməsi və əsas oydu onu da bu dəfə məhv eləyəcəklər. Yəqin ki, daha heç kim o vintaçandan istifadə eləməyəcək. Çox sağ olun. Buyurun, buyurun. Sağa sola Zeynep. Thank you.
Thank you.